Salam uşaqlar. Dərsimiz olacaq bərabərsizlik, Namazov səhifə 152. Birinci tapşırıqdan davam başlayaq. 3, 5, 6, 9, 10, 12 ədədlərinin hansı x plus 3 = 0 bərabərsizliyinin həlli olar? Birinci təlimimizi yazaq. X plus 3 böyükdür. Sıfırdan böyük olduğu üçün uşaqlar bütün müsbət ədədləri neçə yazsam, hansı bir müsbət ədədi yazsam, 3 ile toplasam 0'dan büyük olur. Böyle de işlemi olur. Yani 3, 5, 6, 9, 10, 13. Hamısı müsbət, hamısını koysam 0'dan büyük olur. 3 yazsam 6 0'dan büyüdü. 5 yazsam 8 0'dan büyüdü. 6 yazsam 9 0'dan büyüdü. Hamısı yazmak olur. Veya bunu necə həll eləmək olur uşaqlar? X büyüdü. 0'dan 3'ünü çıxsam eləyər. Mənfi 3. Deməli x'in yerində mənfi 3'dən büyük bütün ədədləri yazmaq olur. Bu birincisi. İkincisi, x çıx 5, böyükdür 12. X'in hansı natural qiymətlərində bərabərsizlik doğru olar? Buradan da x'i tapsam uşaqlar. 12'nin üzərinə 5 yazsam neçə eləyər? 17. Deməli, x'in yerində 17'dən kiçik bütün ədədləri yaza bilərəm. 16, 15, 14. Yəni, belə yazıram uşaqlar. 16'dan 1'ə kimi bütün ədədləri yaza bilərəm. Natural ədəd istədiyi üçün tam ədəd istəmir. İkinci, 3 kiçik bərabərdə 12 böl n bərabərsizliyini ödəyən tam ədədlər çoxluğunu istəyir uşaqlar. Yazaq. Deməli ikinci. Deməli 3 kiçik bərabərdə 12 böl n. Mən n-in yerinə elə qiymətlər verməliyəm ki, 12 n-ə bölünsün və 3-dən böyük olsun. Uşaqlar, 1 qoya bilərəm, 12 1-ə bölünür, 12 3-dən böyükdür. 12-ni 2-yə bölünür, 6. 12 1 də 3-ə bölünür, 4. 1 də 4-ün özünü də yaza bilərəm uşaqlar. 12-ni 4-ə bölsəm, 3. Bu bərabərlik işarəsi varsa, deməli, ədədin özünü götürə bilərəm. Olmasaydı, biz burada 3-ü, deməli, 4-ü yaza bilməlidir uşaqlar. Yəni, belə olsaydı, 3 kiçikdir 12 böl n. Mən burada 4-ü götürə bilməzdim. N bərabər olardı 1-ə, 2-yə və 3-ə. Bu aşağıdakı bərabərlik kiçik bərabərlik işarəsidir uşaqlar. Yəni, o aşağıdakı bərabərlik varsa, deməli, mən ədədimin özünü də götürə bilərəm. Davam edək. 20 böl n çıx 1 böyükdür 2. Böyük bərabərdir. 2 bərabərsizliyini ödəyən tam ədədlər çoxluğunu yazın. Tapam eləyək. 20 böl n çıx 1 böyük bərabərdir 2. Yenə uşaqlar tam ədədlər çoxluğunu istəyir. Mən n-in yerinə yazaram 1. 1-dən 1-in çıxsam 0. 1 yox daha doğrusu uşaqlar 2. 2-dən 1-in çıxsam 1. 21-ə bölünür böyükdür. Sonra 3 yazsam 3-dən 1-in çıxsam 2. 22-yə bölünür. 4 yazsam, 4-dən 1-in çıxıram, 3 ilə 23-ə bölünmür. 5 yazsam, 5-dən 1-in çıxıram, 6, 5-dən 1-in çıxıram, 4, 24-ə bölünür. 6 yazsam, 6-dan 1-in çıxsa uşaqlar, 5, 25-ə bölünür. 7 yazsam alınmır, 8 yazsam alınmır, 9 alınmır, 10 alınmır. Bir də yaza bilərəm uşaqlar, 11, 11-dən 1-in çıxsam 10. 20 də 10-a bölünəndə eləyir 2, 2 də 2 də 2-yə bərabərdir. Davam eləyək. Riyazi işarələrin köməyi ilə yazın. Bunun üzərində işləyə bilərik. X ədədi 6-dan kiçikdir. Yazarıq X kiçikdir. 6. Y ədədi 36-dan kiçik və ya 10-a bərabərdir. Yaza bilərik uşaqlar. Y kiçik bərabərdir 36-ya. M ədədi K ədədindən böyükdür. M böyükdür K. K ədədi 23-dən böyük və ya ona bərabərdir. K böyük bərabərdir 23. Dördüncü. Deməli, X böyük bərabərdir 6 bərabərsizliyin hər iki tərəfinə mənfi 5, 6, mənfi 3, 11 ədədlərini əlavə edin. Nəticələrinizi yazın. Əlavə eləyir uşaqlar. Deməli, x
böyük bərabərdir 6. Hər iki tərəfə mənfi 5, 6, mənfi 5 əlavə eləyir uşaqlar. X, bizə əlavə eləyirəm, mənfi 5. Böyük bərabərdir, 6-ın üzərinə əlavə eləyirəm, mənfi 5. Hər iki tərəfə mənfi 5 əlavə elədim. Burada olur x çıx 5, böyük bərabərdir, 1. Buradan da x-i tapsam, x böyük bərabərdir, 1-in üzərinə 5 yarım neçə eləyir, 6. Baxın, eyni cavabı alırıq. Yəni, fərqi yoxdur uşaqlar. İstəyir mənfi ədəd, istəyir müsbət ədəd, neçəni əlavə eləyirsiniz eləyin, nəticələr heç bir zaman dəyişməz. İkinci, x çıxı 3 kiçikdir 9 bərabərsizliyinin hər iki tərəfini 3, mənfi 6, 9, mənfi 7 ədədlərinə əlavə edin. Yenə uşaqlar, hansını istəyirsiniz əlavə edin, nəticəmiz dəyişməz. Keçin uşaqlar, 5-ə. Natural həlləri çoxluğunu yazın deyir. Bunu iki qat bərabərsizliklə yazmalıyıq və müxtəlif bərabərsizliklər yaza bilərik uşaqlar. Məsələn, belə bir bərabərsizlik yazdıq 5-də. Bizə veribdir 2, 3, 4. Biz elə bir iki qat bərabərsizlik qurmalıyıq ki, uşaqlar, bizim cavabımız 2, 3, 4 olsun. Məsələn, mən belə bir bərabərsizlik quruyuram. 2 kiçik bərabərdir, x kiçik bərabərdir, 4. Burada x-in yerində dura bilər. 2, 3 və 4. Və ya 1 kiçik bərabərdir, x, daha doğrusu kiçikdir, x, kiçikdir, 5. Burada x-in yerində x 1 ilə 5-in arasında durub da düzdür. Deməli, 1, 2, 3, 4 yerləşir. Və ya belə yaza bilərəm. 2 kiçik bərabərdir x, kiçikdir 5. Və ya 1 kiçikdir x, kiçik bərabərdir 4. Yəni, istədiyiniz kimi, istədiyiniz qədər bərabərsizlik yaza bilərsiniz uşaqlar. Tək ki, verilən aralıqda x-in cavabı 2, 3, 4 olsun. İndi gəlin 8, 9-a baxaq. Yenə necə yaza bilərim uşaqlar? 8 kiçik bərabərdir x, kiçik bərabərdir 9. Və ya x kiçikdir 10. 8 kiçik bərabərdir x, kiçikdir 10. Deməli, 7 kiçikdir x, kiçik bərabərdir 9. Digərinə baxaq. Deyək, onu da buranı təmizləyək uşaqlar. Yenə elə bir bərabərsiz olmalıdır. 1, 2, 3 və 4 olsun. Belə yaza bilərim uşaqlar. Bunu bir qat bərabərsizliyinlə də yaza bilərim. X kiçikdir 5-də. Mən sizə deyərəm ki, natural həlləri çoxluğunu yaz. Onda olacaq 1, 2, 3-dür. Və ya yaza bilərəm 1 kiçik bərabərdir x kiçik bərabərdir 4. 0 kiçik bərabərdir kiçikdir x kiçikdir 5. Və ya bunu belə də yaza bilərim uşaqlar. X kiçik bərabərdir 4. Sonra yaza bilərik 1 kiçik bərabərdir x kiçikdir 5. 0 kiçikdir x kiçik bərabərdir 4. Yəni istədiyiniz kimi bərabərsizlik yarada bilərik. Artıq 5-ci tapşırığın 4-üncüsünü 3 4 5-in uşaqlar bərabərsizliyini özünüz sərbəst şəkildə yaza bilərsiniz. Keçək 6-cı sual. Seçmə üsulü ilə bərabərsizliklərin bir neçə tam həllini yazın. Gəlin yazaq. Deməli, 6-cı. X plus 3 böyük bərabərdir 18. Buradan x-i tapsaq uşaqlar böyük bərabərdir. 18-dən 3-ün çıxsam neçə eləyər? 15. Yəni, mən 15 və 15-dən böyük bütün ədədləri yaza bilərim. Yəni, buna deyərəm həlli, 15-dən böyük sonsuz həlli var. Sonra, x böyükdür 9, x plus 9 kiçikdir 0. Buradan x-i tapsam, 0-dan 9-un çıxaram, eləyər mənfi 9. Deməli, x-in yerində mənfi 9-dan böyük, bütün ədədlər, mənfi 9-dan kiçik, bütün ədədlər ola bilər. Yəni, mənfi 10-dan sonsuzluğa doğru bütün ədədləri yaza bilərəm. Burada da 15-dən başlayaraq yaza bilərəm ədədləri. Y çıx 11 böyükdür 6. Buna baxaq. Buradan da Y-i tapsaq uşaqlar. Böyükdür. 6-ın üstündə 11 cəsim neçə eləyər? 17. Burada da 17-dən böyük, yəni 18-dən başlayaraq sonsuz ədədləri yaza bilərik. 52. Kiçik bərabərdir Y çıx 15.
Bu tipli misallarda uşaqlar bərabərlik sol tərəfdədir. Sağ tərəfə keçirəndə işarəni dəyişin. Y 15, böyük 3 bərabərdir, 52. İndi sayıdə, buradan Y tapsam, Y böyük bərabərdir, 52 üçün 15 yazsam. 67. Deməli, bərabərlik işarəsi var. 67 də daxil olmaqla sonsuz ədədlər yaza bilərəm. 9 plus x böyük bərabərdir 1. Buradan x-imi tapsam uşaqlar. X böyük bərabərdir. 1-dən 9-unu sıxsam mənfi 8. Burada da mənfi 8-dən böyük sonsuz bütün ədədləri yaza bilərik. Sonra 8 y kiçikdir. 30 plus 2. 30 plus 3-ünü belə də yaza bilərim uşaqlar. 8 y kiçikdir. 32. Y də kiçikdir. 32-ni 8-ə bölsəm neçə eləyər? 4. Burada da uşaqlar 4-dən kiçik ədədləri yaza bilərəm. Tam həllərini istəyir. 4-dən kiçik bütün ədədləri yaza bilərəm. Yəni 3-dən başlayaraq 3-dən kiçik 3, 2, 1 və beləliklə tam ədədlər dediyi üçün uşaqlar mənfiyə doğru yaza bilərik. Keçək. 7-ci sual. Seçmə sualı ilə bərabər seçicilərin bir neçə tam həllini yazın. Davam eləyək. Yedinci. X çıx 3. Böyük bərabərdir 17 çıx 8. X çıx 3. Böyük bərabərdir 17-dən 8-ini çıxsam eləyər 9. X böyük bərabərdir 9-un da üzərinə 3 yazsam neçə eləyər uşaqlar? 12. Deməli, X-in yerində bərabərlik var deyə 12-ni də götürəm. 12-dən böyük 13 və sonsuzluğa doğru bütün ədədləri yaza bilərəm. 2y plus 3y çıx 15 kiçikdir 50-dən. Buradan 5y çıx 15 kiçikdir 50. 5y kiçikdir 50 plus 15. 5y kiçikdir 65. Y də kiçikdir 13. Deməli, burada da uşaqlar Y 13-dən kiçikdir. Deməli, 12, 11 və belə bunu davam elətdirə bilərik. Tam həllini istədiyi üçün uşaqlar sonsuzluğa yazır, amma natural istəsədi birdə dayanardı. Davam eləyək. X çıx 8, çıx 5 kiçikdir, mənfi 2-yə. X çıx 13, mənfi 8, mənfi 5, mənfi 13 edir, çıx mənfi 2. X kiçikdir, mənfi 2 plus 13. X kiçikdir. 13-dən də 2-sini sıxsam 11. Deməli, burada X 11-dən kiçik ədədlər ala bilər. 10, 9, 8. Belə davam eləyə bilər uşaqlar. Sonuncusu, yəni dördüncüsü. 16 plus 8 X. Böyük bərabərdir. 65 çıx X. Yazarıq 8x plus x böyük bərabərdir 65 çıx 16. 9x böyük bərabərdir. Deməli 15-dən 6-sını çıxsam 9. Burada uşaqlar eləyir 49. X də böyük bərabərdir 9 da 49. Bu da tam bölünmür. Təxmini 5 tam neçə eləyər? İndi fikir verin uşaqlar. Bura 5 qoysam 40, 40-ın üstünə 16 kəsəm 56. 5 qoysam 60 alınmır. Deməli, burada 5-dən böyük ədədlər götürəcəm. 6, 7 və sonsuz sayda ədədləri götürə bilərəm. Keçək. 8. A mənfi 0,5 olarsa ifadənin qiymətini tapın. Tapın, müqayisə edin. Müqayisə eləyək. Deməli, ifadələrimiz budur uşaqlar. 5A plus 2. Bir də 13 çıx 2A. A-nın da qiymətləri mənfi 3, 0 və 5. Birinci mənfi 3 versək. 5 vur, mənfi 3 plus 2.
13 çıx, 2 vur. Mənfi 3. 5-i mənfi 3-ə vursaq. Mənfi 15. Mənfi 15-in də üzərinə 2 gəlsə uşaq eləyər. Mənfi 13. Mənfi 2 ilə mənfi 3-ü vursaq müsbət 6. 13-ün də üstünə 6 gəlsə 19. Deməli, A mənfi 3 olanda 19 mənfi 13-dən böyükdür. Digərinə keçək. 0 versək. A-ya 0 versək. Bura 0 olacaq. Yenə də yazaq uşaqlar. 5 vur 0 plus 2. 13 çıx 2 vur 0. Bura eləyər 2. Bura eləyər 13. Yenə də 13 2-dən böyükdür. 5 yazaq. 5 vur 5. Plus 2. Bir də 13 çıx 2 vur 5. Bura eləyər 27. 2, 5, 10. 13-dən də 10-un çıxsam eləyər 3. Bu zamanda uşaqlar 27 böyükdür. 8-in ikincisinə baxaq. A mənfi A deyil, K bağışlayın. K mənfi 1, 3 və 6 olarsa 23 çıx 5K 8 plus 4K ifadələrini müqayisə edin. Birinci mənfi 1 qoyuram. 23 çıx 5 vur mənfi 1. 8 plus 4 vur mənfi 1. Bura eləyir 23 plus. Mənfi 1-i mənfi 5-ə vursam. Müsbət 5. 23-ün üzərinə müsbət 5 gəlsəm. Eləyər 28. Burada da 4-ü mənfi 1-ə vursam. Mənfi 4. 8-dən də 4-ün çıxsam. Eləyər 4. 28 böyük. 23 çıx 5 vur 3. 8 plus 4 vur 3. 5-i 3-ə vursam 15. 23-dən 15-in çıxsam 8. 4-ü 3-ə vursam 12 üzərinə 8 gəlsəm 20. 20 böyükdür. 23 çıx 5 vur 6. 8 plus 4 vur 6. 5-i 6-ya vursam 30. 30-da 23-dən 30-un çıxsam mənfi 7. 24-ün üstünə 8 gəlsəm eləyər 32. Buradadır uşaqlar 32 böyükdür. Sağ olun uşaqlar.